Azərbaycanda İranın casus şəbəkəsinin ifşası istiqamətində əməliyyatlar davam etdirilir. Moizə Telegram kanalı xəbər verir ki, Müsəlman Birliyi Hərəkatının himnini yazan Əhli Beyt şairi Məttah Kəmran Fərat adı ilə tanınan Kəmran Kərimov saxlanılıb. Onun İranın casus şəbəkəsinin ifşası istiqamətində həyata keçirilən əməliyyatlar nəticəsində saxlanıldığı bildirilir. Qeyd edək ki, sonuncu dəfə aprelin 8-də Müsəlman Birliyi Hərəkatının üzvü olan Natiq Qasımov da tutulub.